Çahargahın müxalifi, çaldıranda at saldıran, kılınclardan od aldıran döyüş səsi. Çahargahın cöfərisi, köl dibində qar altından çıxan tənha bənövşənin üşüməsi. Qılınc səsi, qalxan səsi, bənövşənin üşüməsi. Biri hünər, o birisi gözyaşıdır. O sərtliklə bu incəlik bir muğamda yanaşıdır. Dinlə tarı, dinlə neyi, o keçmişdən asta-asta söhbət açan səs muzeyi. O şöhrətli, şanlı muzey. O danışan, həm də bizi danışdıran canlı muzey. Gah səsində göy gürlüyür, gah inliyir həzin-həzin. Həm babamın yaşıdıdır, həm nəvəmin. Çahargah, oxuyur Əbülfət Əliyev, müşayiət edir, instrumental işlir. Muğam 1990-cı ildə yəntə alınır. Qədər var mənə canan sən olarsan Candan da əziz olsa bir insan sən olursan Sənin deyə dəh qəlbim üçün qəlbidin ey yar Bundan sonra da canım üçün can sən olarsan Hər yarəmə yer olsa Hər yarəmə olsa onun məlhəmi sənsən Hər dərdim olarsa ona dərman sən olarsan Könlüm necə istərsə elə bir mənə fərman Ömrüm nə qədər var mənə sultan Sən olan yarsan İstərsə elə ver mənə fərman Ömrüm nə qədər var mənə sultan sən olarsan Eylərsə məyər şərhini iman ilə küfrün Baş hərf ilə sər lövhəyi divan sən olarsan Bundan belə ey aldatma məni küfr ilə dinləyib
Xaqaniyə həm küfr, həm iman sən olarsan Xaqan nədir, Xaqan nədir Gəlsənə yər, ey gözü şəhla Əlbəttə ki, ey Xaqaniyə Xaqan sən olarsan Yaram anaman Yaram Mayam anaman Əndələ də can Həy amma Həy yar Həy amma Can Yonun Azərbaycan Radiosunun Qızıl Fondu. Saysan o min qafil eylər Gər badı səbən Zülfünə yol tapsa şuxun Min tənə çəmənlərdə Gedib sümbül eylər Vahid yenə mən Hüsnünə heyranam o mahin Rəhm eylədi sən
gövreleme oyun eylere yar hey yar hey oyun aziz mayoy. Ha ha ha!